1990-cı ildə Sovet ordusu Bakıda qırğınlar törətməklə kifayətlənmədi. 20 yanvar hadisələrindən sonra Sovet ordusunun bir hissəsi bölgələrə də daxil olmağa çalışırdı. Bu vaxt Neftçala rayonunda da baş qaldırmış milli azadlıq hərəkatı itkilərsiz ötüşmədi. İndi gördüyünüz bu insanlar 1990-cı il yanvar ayının 25-də Neftçala rayonunda törədilmiş imperiya vəhşiliyini öz gözləri ilə görən canlı şahidlərdir. Bunlar arasında o zaman yaralananlar və işkəncələrə məruz qalanlar da var. Sovet ordusunun deməli işğalçı ordusu bizi həmən bu yerdə gülləbaran elədilər. Hərbiçilərlə dialoq apardığımız zaman qəfil güllə atəşləri açıldı və hər birimizdəki birimiz qolumuzdan, birimiz qarnımızdan, başımızdan belənsiyə müxtəlif yaralar aldıq. Mülki vətəndaşlara qarşı törədilmiş vəhşilikləri öz gözləri ilə görən və eləcə də imperiya ordusunun işgəncələrinə məruz qalmış sakinlərin sözlərinə görə qırğın zamanı həbs olunan bir çox yerli sakin Sovet ordusunun Neftçala rayonunun Banka qəsəbəsində yerləşən hərbi hissəsinə aparılaraq olmazın işgəncələrə məruz qalıb. Bizim aramızda isə şəhid olan Əbülfəz Cəfərov məhz həmən abidəsi də burada yerləşir. O, hərbiçilərə müqavimət göstərərək güllə və süngü yaraları aldı. Onu işgəncə ilə və vəhşicəsinə döyə-döyə yaralandığına baxmayaraq vurub öldürdülər. Ümumilikdə 1990-cı ilin yanvarında Neftçala rayonuna daxil olan Sovet ordusuna qarşı çıxan 3 nəfər Nuraddin Ağacanov, Əbülfəz Cəfərov, Şəmsəddin Orucov şəhid olub. 10 nəfər isə bu hadisələrdən sonra 50 olub. 36 nəfər Neftçala rayon sakini isə müxtəlif dərəcəli ağır işgəncələrə məruz qalıb. Rəhman Məlikov, İlqar Mustafayev, Aynes, Neftçala.